vətənpərvərlik həmin vətənpərvərliyidir. Amma rəhbərliyin yerində olmaması, ordunun yerində olmaması, təchizatın zəif olması, bir o qədər şəhid vətənpərvərlik vardı, 20% da torpaq getdi. Amma cənab prezidentin qulaq görən, düşünülmüş siyasəti ilə 44 gün ərzində sizlərin də cəsarəti, əzmkarlığı 51 Anar Noruzovda nəzər alsaq, Allah hamısına rəhmət eləsin, 44 gün ərzində rayonumuzdan 51 şəhid və 20% torpağın qaytarılmasında da sizin cəsarətiniz, fədakarlığınız. Ona görə Allah üzünüzü ağ eləsin, Allah yaralı qazilərimizə şəfa versin, Allah şəhidlə.
خبيتنا سدات العنكبوت ولقد يكفيك من حجها الطالب قوت ولعمرا قليل كل من فيها يموت يا من بدنياه شغل قد غره طوله يا أيها الذين آمنوا استعينوا بالصبر والصلاة إن الله مع الصابرين من الخوف والجوع ونبش من الأموال والأنفس والثمرات وبشر الصابرين الذين إذا أصابتهم مصيبة قالوا إنا لله وإنا إليه راجعون فاعتبروا يا أولي الألباب لعلكم تعقلون فاعتبروا يا أولي الأفهام لعلكم بالفاتحة Bana bak kardeşler, şimdi yavaş yavaş verin aşağı. Möç altından tutun, altından möç altından. إلهي أنا عبد لإمام حبه فرض علينا لو والي ولديه حسنا ثم حسينا سادة آل رسول هو مبعوث علينا جبلي فم بجسد من حسنة عشرة عينا وصلى الله على جميع الأنبياء والأولياء والشهداء والمرسلين والحمد لله رب العالمين إلهي آمين يا رب العالمين ويا خير الناصرين ارزقنا برحمتك يا أرحم الراحمين bizim hamılıqla biz dil açandan vətənə ana demişik bizim ana vətənimizi qorumaqdan ötürü və işğaldan azad eləməkdən ötürü canlarını verən şəhidlərimizə Allahın salamı olsun. Yaralı qazilərimizə Allah şəfa versin və Allah Ali Başkomandan başda olmaqla ordumuzu hifz eləsin inşallah. Şəhidlər barədə mübarək Quran ayələri və Peyğəmbər və Ali Peyğəmbərin qiymətli kəlamların Hər dəfində qeyd eləmişik, hər dəfində demişik. Və bir daha Həzrəti Əmirul Müminin əleyhissalamın bir kəlamın yadınıza salmaq istəyirəm ki, ağa buyurub ki, Allah nifrət edər o kəsə ki, onun vətəninə, torpaqlarına düşmən soxular, o əli qolu bağlı qalıb tamaşa eləyir. Şükürlər olsun Allaha ki, xalqımız, millətimiz, cavanlarımız, ordumuz bu məsələdə əli qolu bağlı qalmadılar və döyüşüb
öz torpaqlarımızı düşmən tapdağından azad elədilər. Və bu müharibə gedən dönəmdə, çünki o gözəl sözü gərək deyəsən, tez-tez deyəsən və həmişə deyəsən, təkrardan qoxmayasan. Bu mənasız təkrar ayıbdır, amma faydalı təkrarı gərək çox eləyəsən. Bu müharibə dönəmində Allah ki, bizə bu birliyi nəsib elədi, bu birliyimiz daimi və əbədi olsun inşallah. Və mən bir neçə yerdə bu sözü demişəm, özlə ağlaya-ağlaya demişəm, çünki məni ən çox bu ağladıb. Bir dostumuz deyir ki, mənim 3-5 yaşında, yəni balaca uşaq, hər gün müharibə gedəndə, 44 gün ərzində, hər gün oyananda birinci qaçıb həyata baxırdı. Deyir, mən ondan bir neçə gün bu təkrarlandan sonra təəccüb elədim, özüm soruşdum, dedim, mənim balam, sən niyə oyanan kimi qaçırsan, həyata baxırsan? Deyir, mənə dedi ki, ona görə həyata baxıram ki, görüm hava bu günləri gündür, yox günəşdir, yoxsa yağışdırdır. Nə üçün baladır? Çünki günəş olanda sevinirəm ki, bizim əskərlərimizin orada soyuq olmayacaq. Bizim ədəbiyyatımız budur, bizim milli kimliyimiz budur. Allahın və rəizətinə, calalına Allah Azərbaycanımızı daha da gözəl, daha da qüdrətli eləsin inşallah. Düşmənlərimizi məhvi nabud eləsin. Bütün şəhidlərimizin dəfnində olduğu kimi bu şəhidimizin də dəfnində bizim rayonumuzun icra başçısı əziz və hörmətli Şahin müəllim və onunla birgə əziz millət vəkilimiz və hüquq mühafizə orqanları iştirak edirlər. Ümumiyyətlə şəhidimizin dəfnində iştirak edənlərin, ölənlərin ruhuna bir salavat deyin inşallah. İndi isə söz cənab Şahin müəllimə verir. Hörmətli dəfn iştirakçıları, əziz döyüşçülərimiz, bugün biz daha bir gənc balamızı vətən torpaq uğrunda canını fəda etmiş Sənan balanı son mənzilə yola saldı. Mən bugün Sənanın bu dəfn mərasimində bütün Sənan daxil şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Allah hamısının yerin beş diləsin. Onlar bizə zəfər sevinci yaşatdılar, qələbə sevinci yaşatdılar. Mən arzulayıram bütün yaralı qazilərimizə Allah şəfa versin. Bu adı hər bir döyüşən və döyüşüb şəhid olanların valideynləri bu adı həmişə yüksək tutun. Mən hesab edirəm, bizim qazilərimiz, döyüşçülərimiz, şəhid ailələri o qədər qürurlu olmalıdırlar. O qədər o şəhidlərin ruhunu əziz tutmalıdırlar. Döyüşçülərimiz o vətən torpaq uğrunda döyüşçüləri vətən qarşında borc kimi duyaraq o ada xələl gətirən addımları atmamalıdırlar. Torpaq əgər uğrunda ölən varsa vətəndir deyirlər. Ona görə siz bizə təkrar deyirəm, şəhidlərimizin ruhu şad olsun. Siz itirilmiş qürurumuzu qaytardınız. Bax, bunun qürrələnməyi sizə hər şeydir. Sizə hər şeydir. Hamı sizə belə sevgi ilə, məhəbbətlə baxır və bu sevgi ilə, məhəbbətlə olan baxışların dəyərini bilməyiniz arzulayıram. O elə belə baxışlar deyil. O baxışlarda sizlərə qarşı məhəbbət var, sevgi var. O dəyərə, o baxışa həmişə dəyər verməyə arzulayıram. Bir daha mən Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Onların olsun da yeri beşlikdir. Onlar şərəfli bir həyat yaşadılar. Onlar nə qədər müstəqil Azərbaycan var, onlar yaşayacaq. Onlar yeni tarix yazdılar. Heç bir mötəbər tədbir şəhidləri anmamış başlamayacaq Masallı rayonunda. Hər həftənin birinci günü mən tədbir keçirdim, içəri girən kimi ilk sözüm şəhidlərimizin əziz xatirəsini anmaqla başlayır. Və bundan sonra bütün mötəbər tədbirlərimiz rayonumuzda əziz şəhidlərimizin əziz xatirəsini sükutla alacaq. İnsan var ki, ölür, 90 yaş yaşayır, heç 90 gün yaddaşlarda qalmır. Amma tarix kitabları da yenidən yazılır. Bax, bu şəhidlərin, bu əskərlərin səbəbinə. Allah hamısının yerin beş diləsin. Mən Sənanın
bükülüp geldiği bayrağı təqdim edeceğim. Öpüp vereyim sana. Öpüp vereyim sana. Bunu aparanda evde özün de bir beğendiğin yer gösterersen koyarlar en aziz yere ve ne kadar olmasa kokusu var. Hem de devlet atributumuzdu. Yüreğiniz isteyende öpersiz bayrağı oğlum. Vatan sağ olsun. Siz ağlayırsınız, biz devlet memuruyuk, biraz bizim için çetindi. Bu şehitleri son menzile yola salanda bizim içimiz ağlayır. Bazen sesimizi çıkardan memşik ama gözümüzden yaş akıp. Allah 25 lirasını alsın. Atası gelsin de bir şekilin birisi. Birini de kime deyirsiz. Biri koyulacak. Buyurun o. Birini de koyun. Öyle. Alın oğlum. Büyüğü anarın da oğlu burada. Değil mi? Gel burası. Büyüğün gidin general olun. Azerbaycan ordusunun kudretlenmeyinde payınız olsun ve siz şehit ailesinin üzvleri kimi o sahede size yollar hesap edilirim açıktır. Allah prezidentimizi korusun. Amin. Allah devletimizi korusun. Allah milletimizi korusun. Allah prezidentimizi korusun. Amin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme ahfirli cemii şuhada inna barfa'a derecatahum. بحق نبينا وآله وبحق الفاتحة ما أصبح